dəfəki səfərdə Udin Xristian Alban icmasının Qafqasiya üzrə nümayəndəliyinin rəhbərliyi burada təmsil olunur. Uzun illərdir bunlar cəhd edirlər ki, bu əraziyə gəlsinlər. Bu ərazilərin onlara məxsus olması, onların ata-babalarının bu ərazilərdə ruhlarının olmasına bir şahidlik etsinlər. Və bu gün çox gözəl bir gün oldu ki, onlar Allah-u Teala'nın bizə bəxş etdiyi və Türkiyə Cumhuriyyəti, Türkiyə dövlətinin yetkililərinin bizə yaratdığı şəraitə görə biz bu gözəl adada gözəl dualar etdik. Mən arzulayıram ki, bu dualarımız Allah tərəfindən qəbul olunsun, bizim işğalda olan torpağımız işğaldan azad olunsun. Erməni düşmənlərinin, erməni vandalizminin ümumiyyətlə hərəkətlərinə son qoyulsun ki, bu cahanda, bu bölgədə, bu ərazilərdə insanlar qardaş kimi, dost kimi yaşasınlar. Heç bir millətin, heç bir başqa millətə qarşı torpaq iddiası, ev iddiası, kilsə iddiasında olmasınlar. Bu can cahana bir dəfə gəlibdir. Allahın bizə verdiyi bu canı biz şərəflə yaşamalıyıq. Və ki, o dünyada bizi yaradan böyük Allahın qarşısında da üzümüz qara olmasın. Düşünürəm ki, bizi eşidən insanlar da bunu dərk edəcəkdir. Hətta turist adı ilə buralara gəlmiş və erməni xalqının əsarətində olan diasporası öz papaqlarının qabağına qoyub düşünməlidirlər ki, harada bir xaç görürlərsə, onları öz torpaqları hesab edirlər. Bu xüsusiyyətdən onları əl çəkməlidirlər, bu düşüncədən əl çəkməlidirlər. Bu düşüncə onları tərk etməlidir və bu istiqamətdə də bizə dəstək duran, xüsus olaraq Azərbaycanda bizə dəstək olan Olympus şirkətinə, onun rəhbərliyinə də təşəkkürümü bildirirəm. Çox sağ olun. Bugün müqəddəs gündür. Biz ilk dəfə idi ki, bu bölgələrə gəlirik. Çoxdan ki, bizim arzumuzdur. Ona görə ki, 1836-cı ildə Çar Rusiya, demək, Azərbaycanda olan bütün kilsələrini, Alban kilsələrini, məbədlərini, məcid, manastırlarının hamısını Erməni Qriqoryan kilisəsinin tabiçiliyinə verib, biz də etiraz edib, o kilisələrin, manastırların qapılarını bağlayıb, evlərində biz dua eləmişik. Yalnız müstəqilliyi nail olandan sonra 2006-cı ildə biz Udilər demək, öz regionda, demək, Qəbələ rayonunun Niş qəsəbəsində kilisəni bərpələdik. O gündən Allahın evin qapı, demək, bizim kəndin, həm də ətrafda yaşayan cəmaatın, demək, ehtiyarinə verildi. Onlar gəlib dua edirlər, mum yandırırlar və bizə yaradan Allahımıza, İsa Məsihə şükürlər və alqış edirlər. Xristianlıq Azərbaycana, demək, qədim Qafqaz Albaniyasına 1-ci əsrdə gəlib. O da, demək, həvarilər tərəfindən, havarilərin köməyi ilə gəlib, xristianlığın, demək, Allahın kəlamı yayılıb, 1-ci əsrin 50-ci illərində bu müqəddəs elişə olub və İsa Məsihin 12 şagirdlərinin biri olan Bartolomey. Bugün də Allahın kəlamını, duanı biz bu kilisədə, demək, qədim kilisədə biz oxuduq. Allahımıza, İsa Məsihə şükür elədik. Bəli, bu Qafqaz Albaniyan kilisə, demək, apostol, avtokefal kilisə olub Qafqazda. Bəli, dediyim ki, 1836-cı ildə Çar Rusiyası öz qərarına verib Erməni Qriqoryan kilisəsini. Biz də qalmışıq Allahsız, belə köbüt çıxmasın. Ona görə ki, kilisələrin qapıların hamısı qıfılı olub. Özümüz qıfılamışıq ki, biz ermənilə tabi olmuruq, onların adət ənənələrini biz tabi olmayacaq. Ona görə ki, biz 1-ci əsrdə xristianlığı qəbul etmişik. İsa Məsihin kəlamını biz 2000 il qoruyub saxlamışıq. Bugün də özünüz gördünüz burada, biz gəlib dua elədik, mum yandırdıq, Allahımıza şükür elədik. Ona görə ki, biz öz Allahın bizə verdiyi evə gəldik biz. Bugün biz burada Azərbaycandan misafirlərimizlə həm Beynəlxalq Diaspora Mərkəzinin Genel Başkanı, həm Azərbaycanda yaşayan Udin Alban Hristiyan cəmaatinin lider yardımcısı Rafiq bəylə və yönətim qurulu arkadaşımız Səvan bəylə gəldik. Burada bu organizədə Asimlər və Tümkiyyət birlikdə yaptıq BDM ilə bərabər, diaspora ilə. Buraya gəlməmizin səbəbi 1836 yılından bəri
bu tarafa Alban halkını ve Udinlerin burada bulunan kiliselerini Ermeniler bu kilise bizimdir diye asimilasyon yapmışlar. İşte bugün burada bu lider yardımcımız, bu Alban cemaatinin lideri burada. Ve kendisi bizzat diyor. Ve binanın yapılışı da belli. Şu giriş kapısı Alban kilisesi buralar. Bu Nahçıvan'da, Türkiye'de, Van bölgesi, bu Doğu Anadolu bölgesindeki kiliseler nerede has görülse Ermeni cemaati burası bizim kiliseler diyor. Bu kiliseler Alban kilisesi ve aynı zamanda Kıpçak Türkler, Hristiyan Türklere ait kiliseler. Onun için kiliselerimize sahip çıkmak adına ve asimilasyona uğramış Alban halkını, Udin halkını buraya getirip burada bir yeni uyanış yapılması, kendi kiliselerine sahip çıkmalarını istiyoruz. Ve bütün halka açık olan, bütün Hristiyan alemine açık olan kiliseyi bir ırk olarak kendi tapusu altına, tabu altına almasına karşıyız. Onun için Alban cemaat liderini, Hristiyan cemaat liderini buraya davet ettik. Sağ olsun bizi kırmadı, buraya geldi ve kendisi de açıkladı. Buranın Ermeni kilisesi değil, burası Alban Udinlere ait ve aynı zamanda Kıpçak Türklerinin kullandığı kilise. Ve dediğimiz gibi 1836 yılında Ermeni kiliseleri tarafından yapılan asimilasyon hala devam etmektedir. İnşallah bu yeni uyanışla bundan sonraki bu asimilasyon olayını kıracağız. Ve liderimiz geldi burada, cemaat liderimiz geldi burada konuşmasını yaptı. Kendisi sahip çıktı ve kendilerine ait olduğunu bildirdi. Buharcıoğlu'nun Zeyni Buharcıoğlu. Nu yaramışa ki, babakın. Siz ama biliriz ki Allah tek Allah'tır. Biz Hristiyanlığı Azerbaycan'da yaşayan Kafkas Albaniyası bilenler Ermeniler yaşayır. Bir kardeş bir bacı gibi. Biz de Hristiyanların demek adet anneliğinden hem İslam dini hem Yahudi dini bütün dinleri demek bu kanunda var. Demek ki başvurdaki hiçbir burada çetinliği ve aile seçkinliği görmediği ele biri gibi öz evimize gelmişiz. Bir oğluna geç, Peygamberimiz Allah'tan demek ki biz olan nesildir. Onun üç oğlu, Han.